Salam millət. Azərbaycan prezidenti İlham Əliyevin qeyri-rəsmi nikahdan olan ikinci qızı barəsində şok məlumatlar eşitməyə hazırsınızmı? Hazırsınızsa, yaxın oturun. İlk öncə xahiş edirəm bu videonu bəyənin ki, daha çox insan izləsin. Azad söz qanalına abunə değilsinizsə, abunə olun ki, sizdən izlədilən həqiqətlərdən vaxtında xəbərdar olasınız. Bildiyiniz kimi, mən Azərbaycan məmurları olsa dələ onların şəxsi həyatlarına qarışmıram. Bu barədə çıxışlar etmirəm. Amma məsələ Azərbaycan prezidentinin qeyri-rəsmi nikahdan bir övladı birindən olduğu üçün onun atasına böyük imkanlar yaradıb, Əskərovlar ailəsinə milyardlar qazandırmasından, Azərbaycanın dövlət büdcəsini talamasından gedirsə, haqqını bilməlidir və İlham Əliyev bu üzüklə ifşa olunmalıdır. Dəyərli həvətlər, siz Azərbaycan xalqı artıq çox insan bilir ki, İlham Əliyevin azamın rəhbəri Cahangir Əskərovun qızı Cəmilə Əskərovadan bir qızı var, Əminə, hansı ki, Leyla Əliyeva onu guya övladlığına götürübdü. Guya o adam yetimdir. Əslində belə deyildi. Bəli, Əminə Cahangir Əskərovun nəvəsidir. Amma İnsanların əksəriyyəti elə bilər ki, Cahangir Əskərovun qızı Cəmilədəndir Əminə. Cahangir Əskərovun digər bir qızı Mila Əskərovadandır Əminə. Cahangir Əskərovun ailəsindən yaxın olan bir məməlinin verdiyi dəqiq məlumatları sizin diqqətinizə çatdıracağam. Yalan yoxdur, tam gerçək. İkinci qızı isə şəkildə gördüyünüz Mila Əskərovadır və onun 5 aylıq olarkən çəkilmiş İlham Əliyevdən olan digər ikinci qızı Mila Askerova İlham Əliyevdən bu qızı 2020-ci ilin may ayında dünyaya gətiribdir. Və İlham Əliyevin Azal rəhbərinə qoca kaftar yaşında əl dəyməməsinin səbəbini, hikmətini siz illərdir axtarırsınız. Millət bütün xalqayağa qalxıb ki Aviya biletlərinin qiyməti kəllə çarxdadır. Dünyanın heç bir yerində belə bahalı və belə keyfiyyətli avia uçuşlar yoxdur. Hər kəs bundan şikayətçidir. Amma İlham Əliyev Azar rəhbərinə və Cahangir Əskərova illərdir dövlət büdcəsindən baxmayaraq ki, Azal ziyanla işləyir, bir xeyir vermir dövlətə, əvəzində milyonlarla dövlət büdcəsindən pul alır. 2 milyard Azərbaycanı borca salıb. Azar və Cahangir Əsgərov, hikməti isə Cahangir Əsgərovun qızı Mila Əsgərovadan olan İlham Əliyevin 2 qızı. Və Mila Əsgərova İlham Əliyevin xüsusi tapşırığı ilə Azərbaycan xarici kəşfiyyat rəhbəri Orxan Sultanovun təşkilatçılığı ilə Londonda burada xüsusi qorumalarla gəzir bağmayaraq ki, xüsusi böyük biznesə siyasi bir əhəmiyyətə malik olan bir şəxs deyil. Yaxında Mila Aşkerovun qarşısına çıxacağam və bu sualları ona verəcəm və açıqlama xahiş edəcəm. Mila xanım, İlham Əliyev sizin haranıza vurulub və niyə vurulub? Niyə dövlət büdcəsinin pulları sizə və atamıza xaşdanır. Yaxın zamanda bu skandalı yəqin ki hər kəs görər və bu videonu da yazın bir tarixə, bu günləri 21 noyabr 2022-ci il tarixidir. İllər üstündən keçər, şəxslərin etraflarından sonra həqiqətləri tam bilərsiniz və onda deyərsiniz ki, Tural Sadıqlı vaxtı ilə bu tarixdə bunu danışmış və Azərbaycan xalqını xəbərdar etmişdi. Mila Askerova deyilənə görə özü yaxşı bir insandır. Amma nə olsun ki, İlham Əliyevlə bir yatağa baş qoyub və qeyri-rəsmi nikahdan 2 övlad dünyaya gətirib onunla. Və Mila Askerova özü e, rəsmi nikahdadır başqa biri ilə, xarici bir vətəndaşla. Amma İlham Əliyevin 2 qızını dünyaya gətirib. 1-ci qızı Əminə Nəla Əliyeva onu övlatına güyə götürmüşdü və bir dəfə görmüsünüzmü? Mehrman Əliyevin qucağından yanında Əminənin bir şəkli olsun. Xeyr. Çünki İlham Əliyevin Miladdan olan qızıdır. Leyla ilə bərabər şəkilləri var. Digər bacıları ilə bərabər şəkilləri var. İlham Əliyevlə bərabər Əminənin şəkli var. Amma Mehrman Əliyevin yox. Eyni zamanda Milanın ikinci qızının dünyaya gəlməsini 2020-ci ildə Mehrman Əliyeva tam qarşı çıxmışdı və Milayla dava dalaşdı idi. Lakin sonra və israrla Mila Əskərova bu qızını dünyaya gətirdi. Allah balaların canını sağaləsın. Amma xalqın balalarının boğazından kəsib öz balalarına Hətta qeyri-rəsmi nikahı olan balalarını milyonlar, milyardlar xərçləmək həyətsizlikdir, şərəfsizlikdir. Diqqətinizə bir şok anonsu da çatdırım. Növbəti yaxın günlərdə bir video çıxışla elə bu ailəyə məxsus başqa bir şəxsin qeyri-rəsmi nikahdan elə eyni tarixdə 2020-ci ilin may ayında dünyaya gətirdiyi uşaqdan xəbər alacaqsınız. Azad sözüzlüyün burada gerçəklər var. Söyləntilər, dedikodular deyil, gerçəklərdir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.